Elmi ve praktik faaliyeti hansı vazifede çalışmasından asılı olmayarak hem işe iktisadiyatla bağlı olmuştu. Karakter itibarıyla özüne karşı talepkar olan Ziyad Semedzade elmin derinliklerine başvurmaktan hiç vakit çekinmemişti. İktisat ilminin zengin mürekkep tabiatında yenilikler aktaran alim, netice itibarıyla iktisat ilmine öz tövhesini verebilmişti. Böyle ki akademik, iktisadi inkişaf, struktur, demografiya, meşgulluk, regional inkişaf, etneklik, pazar iktisadiyeti problemlerine dair 500'den çok eserin, çok sayılı monografiyaların müellifi. Bizim için deniz büyük bir servettir. Ne ki benim için? Bütün bir de Azerbaycan için. Kimin ki denizi var, bu deniz hakikaten servetli. Denize gelirsen, havan değişir, sakinleşirsen, denizin dalgalarına bakanda coşmak istiyorsan, əsəbli olanda istiyorsan ki sakin dalgalara bakasan. Ben hakikaten, benim dostlarım da, ailem de bilir ki, ben denizi çok sevirim. Kışın oğlan çağında mən saatlarla dəniz qırağında gəzmişəm və gəzirəm. Nə üçün? Çünki mən oradan bir qüvvə alıram. Dəniz ona görə deyil ki, bu canlıdır. Dənizin qayda qanunları var. Dənizi mən hərdən iqtisadiyyatla da müqayisə edirəm. Dənizdə baş verən hadisələr iqtisadiyyatda baş verir. Sakitlik, durğunluq, təlatüm, yəni sakitlik və s. Təlatum olanda sən tədbir görməyə başlayırsan. Dənizin səviyyəsinin qalxması, enməsini əgər düzgün müəyyən etsəydik, nəyin ki biz bütün ölkələr, ya okeanın, nə qədər biz itkilərdən uzaqlaşa bilərdik. Gəlin dünya böhranının keçdiyi yola baxaq, etaplarına baxaq və dənizin də, okeanın da inkişaf qanununa uyğunluqlarına baxaq. Hər gün təlatum ola bilməz, hər gün külək ola bilməz. Və mən çox vaxt bir çox ideyaları, bir çox fikirləri dəniz sahillərində gəzərkən qətiləşdirirəm, qərarı alıram ki, bu işi görmək olar. Ziyad Səmədzadə öz geniş miqyaslı tədqiqatları ilə 20-ci əsrin ikinci yarısından Azərbaycanın sosial-iqtisadi inkişaf problemlərinin öyrənilməsinə mühüm tövbələr vermişdi. Azərbaycan iqtisadiyyatının tarixi, keçdiyi enişli yoxuşlu mərhələlər onun həmişə tədqiqat obyekti olub. Ardıcıl tədqiqatları nəticəsində akademikin 2004-cü ildə Böyük Yolun Mərhələləri adlı monografiyası işi qüsüldü. Bu əsəri böyük məsuliyyətlə Ziyad Səmədzadə həm də şəxsi tarixi taleyinin bir hissəsi adlandırdı. Mənim elmi yaradıcılığımda ən vacib istiqamətlərdən biri Azərbaycan iqtisadiyyatının 20-ci əsrdə inkişaf məsələləridir. Bu da çox mürəkkəb bir məsələdir. Biz artıq 2 əsrin qovşağında yaşayırıq, fəaliyyət göstəririk. Amma Azərbaycan iqtisadiyyatının 20-ci əsrdə keçdiyi yolu təhlil etmək həqiqətən mürəkkəb bir məsələdir. Çünki iqtisadiyyatımız bir əsrdə 4 iqtisadi sistem şəraitində fəaliyyət göstərmiş. Əvvəlcə Çar Rusiyasının tərkibində Azərbaycan iqtisadiyyatı, onun inkişaf məsələləri, ilk müstəqil dövlət, yəni 1918-20-ci ilə qədər olan dövrdə Azərbaycan iqtisadiyyatı, Azərbaycan 70 ilə yaxın, 70 il Sovet İttifaqının tərkibində olub, bu dövlət, bu dövrdə iqtisadiyyatımız yeni prinsiplər əsasında qurulub və nəhayət 4-cü mərhələ Azərbaycan iqtisadiyyatı müstəqillik illərində. Yəni, həqiqətən bu mərhələlərdə fəaliyyət göstərmiş Azərbaycan iqtisadiyyatının təhlilini mən qarşıma məqsəd qoymuşdum və taleyimdən çox razıyam ki, Böyük Yolun Mərhələləri adlı böyük, fundamental bir kitabın birinci hissəsində mən Azərbaycan iqtisadiyyatının yarım əsrdə, yəni 1950-ci ildən 20-ci əsrin sonuna qədər keçən dövrdə inkişaf mərhələlərini, inkişaf problemlərini araşdırdım. Və hesab edirəm ki, bu kitabı yazmaqla mən eyni zamanda cəmiyyət qarşısında, özüm qarşısında bir hesabat verməli oldum. Yəni, bu kitab mənim həyatımda ən vacib, ən unudulmaz
sehpelerden biridir. Globallaşma şəraitində milli iqtisadiyyatın inkişaf perspektivləri haqqında məsələ üzrə akademik Ziyad Səmədzadənin prinsipial mövqeyi diqqətə layiqdir. Bizim bütün səviyyələrdə kəskin və sərt rəqabət şəraitində yaşamağımız barədə tədqiqatçının fikirləri ilə tamamilə razılaşmaq olar. Bütövlükdə ölkə səviyyəsində rəqabət dövlətdə tərəqqinin zəminidir. Səmədzadənin gəldiyi nəticəyə görə bu uzun müddətli strateji vəzifədir. Gavril Popov, Beynəlxalq İqtisadçılar İttifaqının Prezidenti, İqtisad Elmləri Doktoru, Profesor. Lala xanım, çox maraqlı faktlardır. Mən çox təəssüf ki, indiyə qədər bu materiallara nə Respublika Ədəbiyyatında, Mətbuatında rast gəlməmişəm. Yəqin ki, mən bunları da bir daha bunların üzərində işləyəcəyim. Yəni, bu arxiv 20-ci əsr üçün Böyük Vətən Müharibəsi illərlə qədər çox zəngin sənədlərdir burada. Mən çalışacağım ki, bu sənədlərdən də bizim üçdə istifadə edək. Çox bağlı. Bəli, müharibənin çox gözəl şəkilləridir. Ve bu ilk kahramanlarımızdan değil de, ilk kahramanımız kim olmuştu? İsrafil Məmməd. Yok, bu İsrafil Məmməd, Şamxordan, Şəmkirdən. Burada, bunlar necə gözəl şəkillərdir. Yəni, mən kitabda 500-ə yaxın şəkil verəcəyim, 500-600 şəkil verəcəyim. Onların içərisində də müharibəni əks etdirən фотолады. Было несколько книг, которые написаны по этому поводу. Bu mövzuda bir neçə kitablar olub, amma onların arasında xüsusi qovluqlar olan tapalı mövzular yox. Zakritik materialov. Dərc olunan materiallar Sovet dövrünə hat edirdi. Və burada mən ilk dəfə kompleks şəklində Azərbaycan iqtisadiyyatının müharibə dövrünü araşdırıram. Kompleksli analiz ekonomik Azərbaycanı qodu vəyini. Məni həməşə düşündürürdü ki, Azərbaycan iqtisadiyyatı Böyük Vətən Müharibəsi illərində necə fəaliyyət göstərir. Həqiqətən bu faktlarla mən tanış olanda dəhşətə gəlirəm. Faşizm üzərində qələbənin əldə olunmasında Bakı nefti həddən artıq böyük rol oynayır. Təsəvvür edin ki, 70-75% istehsal olunan neft Bakının payına düşüb. Aviobenzinin 80% Bakıda istehsal olunur. Bakının sənaye müəssisələrində 130-a yaxın sursatlar, hərbi sursatlar istifadə olunur. Mən bu faktlarla tanış olduqdan sonra belə bir nəticəyə gəldim. Bu qədər işi görmək üçün insanlar səfərbər olunmuşdular. Həddən artıq məsuliyyət var idi. Gecə gündüz yox idi. İnsanlar çox ağır şəraitdə yaşayaraq ancaq vətən torpağını qoruyurdular. Çox təəssüf ki, Bakı Qəhrəman şəhər adını hələ almayıb. Lakin faktlar göstərir ki, həqiqətən Bakı nefti olmasaydı, faşizm üzərində qələb olmazdı və dünya bilmək olmazdı ki, hansı istiqamətdə inkişaf edəcəkdir. Mən elə sənədləri aşkar etmişəm ki, və sevinirəm ki, bu sənədləri aşkar etmişəm və bu sənədlər toplusu birlikdə yaxın vaxtlarda 2 tomluq, 2 ciltli kitab şəklində oxuculara çatdırılacaqdır. Bu da bizim tariximizin çox mühüm əsrlərə bərabər olan səhifəsidir. ...1969-cu ildə Heydər Əliyev Respublika rəhbəri seçildikdən sonra Azərbaycan iqtisadiyyatında sözün əsil mənasında köklü dəyişikliklər baş verdi. Azərbaycan iqtisadiyyatının strukturu dəyişdi. Yeni sənaye məhsələri yaradıldı. Azərbaycanın iqtisadiyyatının bir tərəfli inkişafına son qoyulması istiqamətində cəsarətli addımlar atıldı. Və bugün biz cəsarətlə deyə bilərik ki, böyük prosesləri, böyük layihələri ona görə həyata keçiririk ki, 70-ci illərdə Heydər Əliyev tərəfindən əsası qoyulan Azərbaycan iqtisadiyyatı buna xidmət edir. Amma 1985-ci ildə post-sovet məkanında başlanan yenidən qurma avantürası təkcə insan talihlərinə zərbə vurmadı.
bu oyun hem de plan.